Müdriklik. Dünyada əbədi olan nədir? Keçici olan nə? Nə yaşayır həmişəlik? Ali idrak mı? Süni şöhrət mi? Mənalı duyğumu? Saxta əzəmət mi? Müstəbid cəlalımı? Şair xəyalımı? Kimi yaşadacaq dünya? Qızıla, mirvariyə qərq olmuş taclar mı? Fikirlə dolu başlar mı? Yaşayanlar, vuruşanlar, qəmlənənlər, sevinənlər, düşünənlər, daşınanlar arasında əbədi qalan nədir? Əbədi itən nə? Cəvahirat mı? Mənəviyyat mı? Nə deyir dünya insana? Kimi qaldırır, kimi endirir? Kimi yerlə yeksan edir? Kimi yerdən qaldırır? Arzusu nədir? Niyyəti nə? Həqiqətmi dostu? Yalan mı? Sevincəmi həmdəmdir? Göz yaşına mı? Xaqaninin mədain xarabələri şairliyin filosofluqla vəhdətindən yaranıb. Dünyaya, tarixin gedişinə müdrik nəzərdən törəyib. İbrətlə bax ey könül, bu aləmə gəl bir an, eyvani mədaini, ayneyi ibrətsan. Bax, Dəclə tökər gözdən yüz, Dəclə qədər qan, yaş, göz yaşı deyil, atəş süzməkdə yanağından. Dünya, müdriklərin göz yaşıyla sulanıb, çünki onda faciə yoxdur. Çünki dünya, yaratdığı qədər də dağıdır. Çünki dünyanın özlüyündə bir faciəvilik yaşayır. Hər şey ölməzliyə can atdığı halda, çox şey ölümə məhkumdur. 1000 illər üçün yaranan bəzən bir anda məhv olur. Ona görə də fəryad sədasının həddi yox, hiddət nərəsinin sonu yox. Zəncirə düşən Dəclə zəncir kimi qıvrılmış, eyvani mədaini, görcək yer ilə yeksan. Tarixin gedişində bir amansızlıq yaşar, tarımar etmək ehtirası. Gülüşəni xarabazarlığa çevirmək meyli. Bunları Xaqani gözəl duymuş və dahiyanə bir vüsətlə təsvir etmişdi. Heç nəyin əbədi olmadığını hamı bilir. Ancaq tarixdə rütbə əsiri olanlar öz hökmünün mütləqiliyinə yenə də inanır. Keçici səlahiyyətini əbədiyyət sanır. Dəbdəbənin qulağı kardır. O, tarixin dərsini eşitmir. Bir vaxt bu eyvanın astanasını üzlər, saldıqları nəqş ilə etmişdi Nigaristan. Burada nökər olmuşdu Babil şahı illərcə. Bu qəsrə qulam olmuş bir vaxt şahi Türkistan. Təzaddı dünya, aşırır özü yaratdığı dağı. Bir əli ilə qurduğunu, o biri əli ilə dağıdar. İtirər bitirdiyini. Yox, filləri neman tək torpağa salan şahlar, fil kimi gecə-gündüz onları əzər dövram. Təqdirə baxım, bir vaxt fil aciz edən şahlar, şahmatda qalıbdı, mat bir fil kimi sərgərdan. Amansızdı dünya, rəhmi yox, qəm-kədəri yox. Fil kimi tapdayır dünənki tapdayanları. Muşirəvanın qanın Hürmüzd qafatasında içmiş, belə məst olmuş torpaq dediyin ətşam. Sordum, hara getmişdi indi o böyük şahlar? Bir hamilədi torpaq, çox udmuş o şah, xaqan. Fəlakətlidir dünya, ancaq həm də ədalətli deyilmi? Şahları, sarayları, süni əzəməti yerlə yeksan edir. Ancaq bir dahiyanə fikri itirmir. Sərtdir dünyanın rüzgarı, ancaq həm də bəhərli deyilmi? Öldürür, ancaq həm də yaradır. Qocanı aparır, körpəni gətirir. Əzazildir dünya, ancaq həm də fazil deyilmi? Saxtanı, yanlışı, yarımçığı öldürür, əsili yaşadır.